Gün ərzində 3,46%-ni keçən və yeni rekord quran dolların bahalaşması Ankara və İstanbulda etirazla qarşılanıb. Yeni günə 11,42%-ə başlayan dollar günorta saatlarında 13,40%-ı keçib. Dolların bir aylıq artımı 38%-ə çatdığı halda 2021-ci ildə 80%-ə çatıb. Türk lirəsinin bir günlük ucuzlaşması da 20%-ə yaxınlaşıb. Bu vəziyyətə etiraz olaraq İstanbul və Ankara'da etiraz aksiyaları keçirilib. Şəhərə çıxan insanlar AK Partiyaya istifa şüarları səsləndiriblər. Türkiyə Komünist Partiyasının çağırışı ilə İstanbul Qurtuluşda toplaşanlara polis müdaxilə edib. Sol Partiyasının üzvləri də eyni vaxtda Kadıköy'də küçələrə çıxıb. İstifa! AKP! İstifa! AKP! İstifa!